Birləşmiş Millətlər Təşkilatının elm, təhsil və mədəniyyət üzrə ixtisaslaşmış qurumu olan UNESCO-da vəziyyət gərgin idi. UNESCO baş direktoru Audrey Azoulayın səlahiyyətləri bu il başa çatmaq üzrədir və baş direktörlük postu üzrə növbəti seçkilərin keçirilməsi nəzərdə tutulub. Seçki rəsmi başlamasa da, təşkilat daxilində əməlli başda ziddiyyətlər hökm sürür. İndiki baş direktörün hakimiyyətdə qalmasını istəyən və haqlı olaraq bu iddianı narazı qalan üzv ölkələr arasında gərginlik müşahidə olunmaqdadır. Əslində UNESCO böyük dövlətlərin maraqlarının toqquşduğu mütəmadi dayanacaqlardan biridir. Bu təşkilatda işləyən ən sıravi əməkdaşdan tutmuş ən yüksək vəzifəli şəxsə qədər hər kəs mütləq şəkildə bütün dövlətlərin maraqlarına eyni qaydada cavab verməyi bacarmalıdır. Amma UNESCO-da bərabərlik prinsiplərini neokolonializm siyasətinin qatı təzahürləri əvəz edib və bu da bir məna ilə şəkildə demokratiya çağırışı olan ölkələrin əsl müstəmləkəçilik siyasətinin dəyişmədiyini sübuta yetirir. Çünki UNESCO həm də həmin dövlətlərin güzgüsü rolunu oynayır. Azərbaycan 30 ilə yaxındı ki, işğal altında olan torpaqlarının mədəni irsi ilə bağlı UNESCO-ya müraciət edirdi. Monitorinqların aparılmasını tələb edirdi. Qarşı tərəfin cəzalandırılması məsələsini ortaya qoyurdu. UNESCO isə bu müraciətləri, daha doğrusu, missiya göndərməklə bağlı tələbləri sadəcə qulaq ardına vururdu. Halbuki üzv ölkə olaraq Azərbaycanın buna haqqı vardı. UNESCO tərəfindən isə hər dəfə müxtəlif bəhanələr, rəngimələr və ən əsası standart cavablar. Azərbaycan öz torpaqlarını işğaldan azad etdi. Daha doğrusu, BMT qətnamələrini özü icra etdi və 30 il Qarabağın mədəni irsi ilə bağlı ağzına sualub durmuş UNESCO dilə gəldi. Güya onlar Qarabağ ərazisindəki Xristian abidələrindən narahatdılar və bu narahatlığa son qoymaq üçün Azərbaycana missiya göndərməyi planlaşdırırlar. Maraqlıdır, nə üçün məhz 30 ildən sonra belə bir qərar verilib. Özü də UNESCO açıq-aydın Qarabağdakı Xristian abidələrindən narahatlığını ifadə edir. Görünür, UNESCO işğal altında olan torpaqlarını azad etmiş qalıb ölkədə Erməni mədəniyyətinin güya tarixi köklərini axtarmaqla ona təsir göstərmək niyyətindədir. Bu halda missiyanın Azərbaycandakı fəaliyyəti və fəaliyyətin nəticəsi olaraq hazırlanacaq sənədi necə ədalətli və qərəzsiz hesabat etmək olar. 30 ildən sonra Xristian abidələri ilə bağlı narahatlığı ifadə etmək və tələm-tələsik Azərbaycana missiya göndərmək daha çox kimlərinsə hansısa ölkələrin sifarişini xatırladır. Erməni vandalizminə məruz qalmış Azərbaycan abidələri, təqdir edilmiş dini məkanlara UNESCO birmənalı şəkildə göz yumubdur. İndi isə Qarabağda yerləşən qədim alban abidələrində erməni köklərini axtarmaqla məşğuldur. Qəribə və təhlükəli mantiqdir. Özü də beynəlxalq təşkilat üçün. Deməli UNESCO faktiki olaraq bir sıra dövlətlərin əlində sifarişləri icra edən tərəf-kəş quruma çevrilib. UNESCO-nun siyasətləşmiş quruma çevrilməsi heç də bu günün məsələsi deyil. Məsələnin kökləri daha dərinədir. Hələ 1984-cü ildə Amerika Birləşmiş Ştatlarının prezidenti Ronald Reagan qurumun həddindən artıq siyasətləşdiyini əsas gətirərək ABŞ-ın UNESCO-dan çıxması barədə qərar qəbul etmişdi. 2019-cu ildə isə Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump İsrailə qarşı qeyri-konstruktiv siyasətinə görə ikinci dəfə Amerikanı UNESCO-dan çıxartdı. Bəzi ekspertlər hesab edirlər ki, UNESCO beynəlxalq statusu əslində yalnız kağız üzərində malikdir. İrəlililikdə isə daha çox lobbiçi fəaliyyəti həyata keçirən siyasi oyunların qurbanına çevrilən bir qurumu xatırladır. Dünyanın elm, təhsil və mədəniyyət mandatına malik olan bir təşkilatının qərəzli, balanslaşdırılmamış siyasəti onun nüfuzunu kölgə altına almış olur.